gənclər elmə niyə gəlməlidir? Niyə gəlməlidir? Bəli, bu çox gözəldir. Bizdə bir çox sahələr var ki, əslində, bu sahələrə gəlmək üçün təkcə hansısa kitabları oxumaq və yaxud hansısa universitetlərdə təhsil almaq və s. məsələlər, onlar önəmli rol oynamır. Bəli. Məsələn, jurnalistika sahəsini götürək. Jurnalistika yeganə sahədir ki, burada, belə demək mümkünsə, hər hansı bir münasibətə görə, hər hansı bir məsələyə görə siz aparıcı olmursunuz. Aparıcı ona görə olursunuz ki, sizin istedadınız var və efirə çıxanda artıq burada kimsə sizə dəstək olmur. Bəli. Bütün yük sizin üzərinizdədir. Əgər bu sizin daxilinizdə belə bir istedad yoxdursa, mümkün deyil. Siz illər boyu jurnalistikanı da oxuya bilərsiniz, amma yəni, o sahədə yəni, sevilən bir işçi olmayacaqsınız. Elm də əslində bu şəkildədir. Hər kəs gəlib hər hansı bir elmi müəssisədə işləyə bilər. Amma hər kəsin alim olması, sözün əsl mənasında alim olması, bu bir tərəfdən bir istedad məsələsidir, ikinci tərəfdən də maraq məsələsidir. Əgər gəncin həqiqətən də elmə marağı varsa, araşdırmaya marağı varsa, ətrafındakıları hər hansı bir elmi nəticəsi ilə təəccübləndirməyə marağı varsa, o elmə gəlməlidir. Bu mənim fikrimdir və son dövrlər elmə gənclər necə gəlir? Məqsədli görülən bəzi işlər var, yəni gənclərimizin, elmi potensialı olan gənclərin təşviq olunması, elmi fəaliyyətdə təşviq olunması və mən hesab edirəm ki, son dövrlərdə kifayət qədər şərait yaradılıb ki, çox rahat şərait yaradılıb ki, gənclər elmə gəlsinlər. Bir kiçik misal deyib fikrini yekunlaşdıracağım. Məsələ nədən? Mən öz çalışdığım institutda ilk dəfə gəldiyim zaman çox maraqlı, direktorumuzdan çox maraqlı bir söz eşitdim. Dedi ki, biz diplomlarımızı, indiyə qədər aldığımız təhsili hər şeyi bir kənara qoyuruq, burada sadəcə beyinlər bir-biri ilə yarışacaq və bu gənclər üçün çox böyük stimul. Artık.